Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Xoş gördük hər birinizi təhsilə dair verilişində. Bugün biz hədəf kurslarından danışacaq. Studiyamızın qonağı da hədəf kurslarının tədris işləri üzrə direktoru Elxan Nəcəfovdur. Elxan müəllim, xoş gəlmisiniz. Hər vaxtınız xeyirli olsun. Xoş gördük, sizə yorulmayasınız. Çox sağ olun, Allah razı olsun. Elxan müəllim, ilk öncə istərdik ki, hədəf kursları haqqında ümumi məlumat verərdiniz və bir də ki, fəaliyyət sahələri haqqında danışardınız. Hədəf kursları hal-hazırda bugünün reallıqları daxilində ölkəmizə aparıcı kurslardan biridir və artıq 8-ci ilə qədəm qoyur fəaliyyəti baxımından və bir neçə istiqamətdə hədəf kursları təhsil sahəsində işini qurur. Bunların içərisində əsas ağırlıq verdiyimiz sahələr abituriyent hazırlığıdır. Həmçinin bununla bərabər bizim fəaliyyət dairəmizdə magistr hazırlığı, dövlət qulluğu hazırlığı və son vaxtlar getdikcə inkişafa doğru gedən hazırlığında və bizim kurs daxilində hazırlığı. Həmçinin artıq bir neçə ildir fəaliyyət göstərdiyimiz dil kursları hazırlığı, məktəbə qədər hazırlıq fəaliyyət göstərir və bu sahədə davamlı olaraq ildən ilə uğurlar əldə edərək fəaliyyət göstərir. Və əvvəldə qeyd etdiyim kimi, abituriyent hazırlığı sahəsində fəaliyyətimiz daha kursun yarandığı dövrə gedib çıxdığı üçün bu sahədə daha peşəkarlıq nümayiş elətdirə bilirik. Burada peşəkarlıq da nədən ilə gəlir? Şagirdlərin düzgün təhsilə yönəldilməsi, onların düzgün işlədilməsi, oxumağa həvəslərinin artırılması. Yəni düzgün metodika. Düzgün metodika və öyrətdiklərimizi də bir də düzgün qiymətləndirə bilmək. Bununla da nə demək istəyirəm? Sınav imtihanları çərçivəsində şagirdlərin biliyinin qiymətləndirilməsi. Şagirdlərlə işləyən müəllimlərin xüsusi bir neçə pillədən ibarət olan seçimlərlə əldə edilməsi. Bütün bunlara həssas yanaşma nəticəsində biz 8 ildir elə zənn edirik ki, çox yaxşı bir yol keçmişik və gücümüzün çatdığı qədər ilə də sözümüzü deməyə bacarmışıq. İndi fəaliyyət sahələri haqqında danışdınız. Gəlin bir az da danışaq qəbul qaydaları haqqında. Yəni sizin fəaliyyət sahələrinizdən yararlanmaq istəyənlərin qəbulu necə həyata keçirilir hədəf kurslarında? Şagird qəbulumuz valideynlərin də bu istiqamətdə əvvəlcədən öz övladı ilə bağlı informasiyalı olması üçün, yəni biliyi ilə bağlı informasiyalı olması üçün kursa qəbul sınaq imtihanları ilə keçirilir. Hər ilin müəyyən təyin edilmiş bir vaxtında şagirdlər həmin bu imtihana cəlb edilir və biz bununla bağlı reklam işləri görürük. Məktəb şagirdləri bununla bağlı məlumatlandırılır. Sosial şəbəkələrdə və yaxud da televiziya kanallarında aparılan məlumat bildirişləri ilə şagirdlər bu imtihanların tarixi ilə bağlı məlumatlandırılır və sınav imtihanında iştirak edir. Sınav imtihanlarımız 8-9-10-cu sinifləri əhatə etməklə, bütün qruplar, həmçinin də Azərbaycan və Rus bölməsi olmaqla keçirilir. Suallarımız isə həmin şagirdlərin aid olduqları siniflərə qədər keçirdikləri mövzuları tam əhatə edir. Deyək ki, 8-ci sinif şagirdi 8-ci sinifdə öyrəndikləri və 8-ci sinifə qədər öyrəndikləri daxilində keçirdikləri mövzuları demək olar ki, tam əhatə etməklə hər bir fəndən 25 sualla qarşılaşır, rastlaşır və həmin o sualları həll etmiş olur. Və bu imtihanın nəticəsində yenə də suallar qəbul qaydaları, qəbul hesablanma düsturuna əsaslanaraq, qəbulda əsas hansı mövzular ağırlıq olaraq götürülür, onları əhatə etməklə düşür. Şagird burada öz biliyini yoxlayır. Və biz də 3 gün, 5 gün müddətində həmin nəticələri yoxlayıb, sıralamada kimin nə qədər bal tutduğu və hətta bu bala görə müəyyən güzəştlər etməklə biz onları kursa cəlb edirik. Və sözsüz ki, bu həmin şagirdin imtihan edilib götürülməsində valideyn tərəfdən də, yəni valideyn də bunu izləyə bilir, qazançlı tərəfi nədir? Valideyn artıq öz övladından, elmi baxımından, bilik baxımından səviyyəsini müəyyənləşdirmiş olur və daha nizamlı, intizamlı onun üzərinə düşə bilir. Yəni, 100 balla kursa qəbul olan şagirdin valideyni başqa bir həssaslıqla yanaşmalıdır öz övladına və bizim kursdakı təhsil prosesinə. 300-400 balla qəbul olan şagirdin valideyni isə bir ayrı həssaslıqla. Yəni, bu həssaslıq o demək deyil ki, az bal toplayanın ki, çox narahat olmalıdır, uşaq inkişaf edə bilməz. Sadəcə buna uyğun hərəkət etməsi baxımından və xatırlarım ki, bizim kursa elə olub ki, 100 balla, 100-dən də aşağı balla bizim imtihanda götürdüyümüz şagird qəbul imtihanda 600-dən artıq bal toplayaraq nəticə göstərə bilib. Bu nədən irəli gəlir? Qəbul imtihandakı bal səviyyəsinə uyğun həm valideyn, həm kurs
düzgün adım ata bilir və nəticədə uğurlu olur. Yəni bilik səviyyəsini bildikdən sonra və bilmək olar ki, o insana nə qədər porslarla həmin bilgini, yeni bilgiləri çatdırmaq olar. Əlbəttə. Təbii ki, söylədiniz ki, hədəf kurslarının uğurundan da biraz danışdınız. Artıq 8 ildir fəaliyyət göstərir və uğurda da təbii ki, biz adətən söylürük ki, hansısa bir qurumun uğur qazanmasında həm valideynlər önəmlidir, həm tədris mərkəzi, müəllimlər önəmlidir, həm də şagirdin də üzərinə yük düşür. Amma ən böyük məsuliyyəti həmişə müəllimlərdə görürlər, düzdür yoxsa yox? Əlbəttə. Müəllimlər necə seçilir sizdə və dərslər necə keçirilir? Müəllim seçimindən öncə bu ümumi bir kurs və kursuluq fəaliyyətini də kənara qoysaq, valideynlər üçün də bir maarifləndirici və düzgün bir informativ bir məlumat olduğu üçün bunu xatırladım ki, təhsildə uğur istənilən halda valideyn, şagird, müəllim üçbucağından, bunların belə deyək də, bir-birinin əlindən möhkəm tutmasından, qayğıkeş şəkildə tutmasından gedir. Yəni, biri bu söhbətdə, bu təhsildə, bu prosesdə kənarda qalacaqsa, bir yerdə bir qırıqlıq yaranırsa və bir kör təbirliyə alınan nəticə də gözlədiyimiz kimi olmaz. Sözsüz ki, sizin qeyd etdiyiniz kimi burada müəllimin üzərinə çox iş düşür. Müəllim artıq bugünün reallığında şagirdi təkcə elm öyrədən bir figur, bir varlıq deyil. Müəllim həm də o şagirdin bir dostudur, onun psixoloqudur, onun daxili sarsıntılarını duya bilən bir insandır. Həmçinin valideyninin övladına olan münasibətdə ortada olan qırıqlığı da müşahidə edə bilən bir insandır. Bu baxımdan kursdakı müəllimlərin üzərinə həqiqətən də bizim də həssas yanaşdığımız bir tərəfdir ki, böyük iş düşür. Biz müəllimləri şagird seçimini hansı həssaslıqla seçiriksə və yaxud da şagirdin təhsil alma bacarığına, qabiliyyətinə necə həssas yanaşırıqsa, müəllimlərimizin də seçiminə və müəllimlərimizin də şagirdlərə dərs dediyi zaman hansı düzgün metodik qaydalardan istifadə etdiyinə də nəzarət edirik. Əvvəlcə müəllimlərin kursa qəbulu haqqında deyək ki, biz müəllimləri kursa üç pilləli bir mərhələdə qəbul edirik. Əvvəlcə onlar öz ixtisası üzrə, ki biz indi iyun ayının 7-sində elə növbəti müəllim qəbul imtihanına hazırlaşırıq və ölkə daxilində öz ixtisasına, öz biliminə, öz savadına inanan və kursa dərs demək istəyən müəllimlər öz CV-lərini, elektron CV-lərini verirlər və hədəf eduaz saytından öz elektron CV-lərini dolduraq bizə müraciət edirlər. İyun ayının 7-sində olan biz növbəti qəbul imtihanımızda da imtihan yerlərini müəyyənləşdirdikdən sonra, imtihan saatını müəyyənləşdirdikdən sonra onların telefon nömrələrinə biz mesaj göndərərək onları imtihana dəvət edirik. İmtihanda iştirak edən, birinci mərhələdə iştirak edən həmin müəllimlər ən yaxşı nəticə göstərənləri biz seçirik. Bizim vakansiya yerlərimizə uyğun olaraq. Yəni, 10 yerdirsə, 10 yer seçəcəksiniz. 5 müəllim lazımsa, 5 müəllim seçəcəksiniz. Birinci mərhələdə belədir ki, biz 10 yer əgər, bunu təqrib edirik, 10 yer boş yerimiz varsa, biz 30 müəllimi seçirik. Çünki burada savadla bərabər həm də davranış, belə deyək, geyim tərzi, dünya baxışı, təsəvvürü, şagirdlə ünsiyyəti, bunlara da müşahidə etmək üçün bizim üçün çoxlu seçim lazımdır. 10 yer üçün birinci mərhəliyə təqribən 3 və yaxud da 4 dəfə artıq müəllimi seçirik. Birinci mərhələ və bir daha deyirəm ki, bu sadəcə elmi biliyini qiymətləndirir. Həmin müəllimin qarşısına biz yenə də öz ixtisasından qəbul qaydalarını əhatə edən sadəcə ağırlaşdırılmış suallardan ibarət 25 sual verir və buna da ayrılmış müəyyən bir zaman daxilində müəllim yazır və birinci mərhələni yoxladıqdan sonra biz həmin ən yaxşı nəticə göstərənləri seçirik. Seçilmiş müəllimi ikinci mərhələdə biz kursun təcrübəli heyəti tərəfindən söhbətə dəvət edirik. O, harada işləyir, harada çalışır, ümumiyyətcə nə kitabları oxuyur, təsəvvürü dünya ilə bağlı, istənilən bir həyat prosesi ilə bağlı olan təsəvvürü necədir? Yəni, bizim şagirdimiz təkcə bundan elm yox, həm də bir digər bir həyat təcrübəsi qazanmaq baxımından faydalana biləcək, yoxsa yox. Bu düşüncə ilə biz ikinci mərhələdən keçirmiş oluruq və bayaq dediyimiz artıqlaması ilə seçdiyimiz müəllimlərin bir qismi bu mərhələdə ələnmiş olur. Bakı mərhələ isə daha ən ağır mərhələdir. Bu da həmin seçdiyimiz müəllimlərin dərs prosesində yoxlanılması.
Dərs prosesində isə artıq biz olmuruq, şagirdlər olur və bu şagirdlərdə xüsusi seçilmiş şagirdlər olur. Bizim 600-dən, 500-dən yuxarı bal toplayan şagirdlərimiz ki, bunların suallarından da belə deyək də qaça bilmək mümkün deyil və həmin şagirdlər də bir növü belə deyək bir zəhli kimi müəllimdən tutub o istədiyini almağa çalışan şagirdlərdir. Buradan da uğurla keçən müəllimlər və bizim növbəti ildə həmin boş qalan yerlərimizin müəllimləri olurlar. Doğrudan da gözəl, mənim xoşuma gəldi sizin bu metodika, müəllim seçim metodikası. Yəni, önəmli olan şeydir, şagirdlərin gözəl nəticə əldə eləməkləri üçün müəllimlər savadlı olmalıdırlar və həm də 600 baldan yuxarı toplayan şagirdlər doğrudan da müəllim üçün biraz çətinlik yarada bilər. 600 bal toplayan şagirdləri əvvəlcədən biz deyirik, artıq siz bu il qəbul olacaqsınız, sizin taleyiniz, yəni özləri də, yəni başqa bir problem çıxması onlar, belə deyək, də real tələbələr olacaqlar. Onlara da biz bir daha xatırladırıq ki, siz özündən sonra gələnlərə bu müəllimləri miras qoyursunuz, biraz həssas olun, dəqiq olun. O işdə biz onlardan o köməyi ala bilərik. Elxan müəllim, şagird qəbul oldu, sizin qəbul qaydalarına riayət elədi və qəbul oldu. Daha sonra onların növbəti fəaliyyətini, elmi fəaliyyətini necə qiymətləndirirsiniz? Dərs fəaliyyətimiz artıq deyək ki, sentyabr ayında biz dərs fəaliyyətinə, növbəti tədris prosesinə başlayırıqsa, biz bunu əvvəlcədən, yəni sentyabra bir hazırlıq dövrümüz olur. Yəni biz sentyabr ayında hansı yenilikləri tətbiq eləyəcəyik dərs metodikamıza, filiallarda hansı yeni profillər açacaq. Bunlar müəyyənləşdirdikdən sonra biz sentyabr ayına tam belə zirehli formada hazır olur və qayda necədir? Əvvəlcə abituriyent baxımından deyək, sonra digər profillər haqqında məlumat verərik. Bizim abituriyentlərə dərs keçmək baxımından qəbul proqramı əsasında hazırlanmış kursun özünün tədris proqramı var, hər bir fənn üzrə. Bu proqram kursun hər bir fənn üzrə olan fənn rəhbəri tərəfindən və fənn rəhbərinə köməkçi olan digər təcrübəli müəllimlərin də məsləhətləri, fikirləri çərçivəsində hazırlanmış olan proqramdır. Proqram abituriyentə qəbul qaydalarında olan mövzuları tədris eləməyə tam imkan verir. Və proqram həm də zamana görə uyğunlaşmış bir proqramdır ki, müəyyən 9 aylıq, 10 aylıq tədris prosesi ərzində növbəti imtahan ərəfəsində olan 2-3 ayı təkrara da saxlamaq belə deyək də, düşüncəsi ilə hazırlanıb. Yəni, bir il müddətində, bir tədris il müddətində şagird o proqramın köməyi ilə, o proqramın tətbiqi ilə həm ona lazım olan mövzuları öyrənir, həm də qəbul imtahanına 2 ay qalmış, 3 ay qalmış mövzuları bitirərək təkrara qayıda bilir. Həmin proqramda qəbulda nələrə toxunulursa sırf o mövzular toxunulur. Yetəri qədər say ayrılır və o proqramda həm də keçilişləri mövzuları hansı tarixdə, hansı imtahanla qiymətləndirilməsi göstərilir. Yəqin ki, biz birazdan indi bilin qiymətləndirilməsi məsələsində də toxunarıq. O müəllimlər həm də nə edilər, proqramın tətbiqində iştirak edən müəllimlər, digər müəllim yoldaşlarına, yəni fən rəhbəri birdirsə, kursun hər hansı bir ixtisas üzrə 30-40 müəllimi ola bilər. Həmin fən rəhbəri digər müəllimlərin də işini qurmasına nəzarət edir. Sözsüz ki, filial rəhbəri, kurs rəhbəri də bu işin içində var. Amma fənlər özlə daha yaxşı rahat dil tapa bilir. Deyək ki, tarix fən rəhbərimiz digər tarix fən müəllimləri ilə ayda bir dəfə görüşür. Mövzuda hardayıq, bu dərsi istifadə eləyəndə, bu mövzunu izə eləyəndə hansı dərslikdən və ya da hansı testlərdən istifadə etmək olar, hansı mövzulərə daha ağır yer vermək olar, bu müzakirələrlə biz şagirdin qarşısına çıxırıq. Şagird də öz dəftəri ilə, öz qələmi ilə, öz kitabı ilə dərsdə iştirak eləməlidir və bu müəllimlərin təcrübəsini öz vəsaitlərində, vasitələrində göstərməlidir. Ən əsas kursumuz daha çox uğur qazanır nə də kursumuzun dərs vəsaitlərində. Biz bütün fənlərdən, bütün qrupa aid olan bütün fənləri əhatə edən dərs vəsaitləri və test toplularına sahib olan bir kursu. Bizim uğurumuzun da bəlkə elə əsas göstəricilərindən biri budur. Həmin proqramı hazırlayan kursun təcrübəli müəllimləri tərəfindən qəbul proqramda əsas götürülən mövzuları konspekt şəkildə, qısa şəkildə özündə əks etdirən dərs vəsaitlərimiz var. Bu, həmin orta məktəb dərslərinin qəbul proqramında ədəbiyyat siyasında göstərilmiş olan dərslərin əsasında yazılmış olan bir vəsaitlərdir ki, biz bunları şagirdlərimizə pulsuz, yəni ödənişin üzərində veririk. Şagirdlər də həmin o dərs vəsaitlərindən istifadə edir. Sözsüz ki, təkcə o deyil, şagird həm də qəbul proqramında ədəbiyyat siyasında göstərilmiş olan dərslərdən də yararlanmış olur. Dərsimizdə təqribən
qısa şəkildə dedim, bu şəkildə qururuq. Öz dərs işlərimiz, dərs proqramımız, öz sınav imtihanlarımız və bir də qəbulda ədəbiyyat siyasında göstərmiş olan vəsaitlərdən istifadə etməklə. Bax, uğur qazanan hər imtihanlarda, sizin sınav imtihanlarınızda uğur qazanan şagirdlərin uğuru və ya onların geriləməsi valideynlərə necə bildirilir? Valideynlərlə ünsiyyət olurmu? Valideynlərlə bu sınav imtihanları, hətta qəbul imtihanları, müəllimin dərsdəki, dərs prosesindəki olan performansında üzə çıxardığı istedadlı şagird, bu bir çox kanallarda elmi, belə deyək də, dərslərlə bağlı olan müzakirələr deyil, uğurun qiymətləndirilməsi məsələsi. Bəziləri deyir ki, olsun, bəzən deyir, yox, olmasın, fərqi olmaz, nədir belə. Biz kursda uğurun qiymətləndirilməsinə və bu qiymətləndirmədə rəqabət prosesini artırmağa üstünlük verən bir təhsil mərkəziyik. Həm qəbul qaydalarımızda ilk yeri tutmuş olan şagird nə ilə qiymətləndirilir? Ödənişsiz oxumaqla. Sınav imtahanı, ödənişsiz. Tam ödənişsiz qəbul imtahanımızda, deyək ki, qəbul imtahanı keçirdik, nəticələr bilindi. Hər bir qrup üzrə Rus və Azərbaycan bölməsi olmaqla, 4 qrupumuz varsa Azərbaycan bölməsi, 4 qrup Rus bölməsi, hər qrupun lideri bir il bizim kursumuzda ödənişsiz təhsil ala bilir. Sadəcə bu ödənişsiz təhsili nə zaman itirir? 2 ay ardarda kursun aylıq sınav imtihanlarının lideri olmadıqda. Bu da rəqabəti artırmaq üçün şagirddə bir passivlik yaranmasın, rəqabət prosesindən kənara çıxmasın. Aylıq sınav imtihanlarımızda elədir. Aylıq sınav imtihanlarımızda iştirak edən şagirdlər, ilk yeri tutan şagird tam ödənişdən, həmin ayın ödənişindən tam azad olmuş olur. Mən əvvəldə demədim, qəbulda ikinci yer üçün, üçüncü yer üçün ilk onluğun, ilk yüzlüyün də güzəşləri var. Hətta yeri gəlmişəm, bunu da deyim ki, bizim bu ilki qəbul imtihanımızda ilk yeri tutan şagird, yəni 8 şagird, Türkiyə Cumhuriyyətinin olduqca tanınmış olan Sabancı Universitetinin 3 günlük təşkil etdiyi də İstanbul gəzintisi ilə də mükafatlandırılıblar. Yəni, biliyin qiymətləndirilməsi paralel aparılır şagirdin rəqabət imkanlarını artırmaq baxımından. Sınav imtihanlarımız bu baxımdan bizə çox şey verir. Və mən elə buradan tamaşaçılara da səslənmək istəyirəm ki, bizim may ayının 24-də növbəti ümumi mövzu sınav qiymətləndirmə imtihanı olacaq. UGT deyirik, UGT 2-dir. Bu imtihanlar bu il Ali Məktəbə sənət verən şagirdlərin biliyini qiymətləndirilməsi baxımından yaradılmış olan əlavə bir imkandır. Bizim sınav imtihanlarımızda həm kursumuzun şagirdləri, həm də kənarda olub sınav imtihanında iştirak eləmək istəyən digər şagirdlər iştirak eləyə bilirlər. Və sınav imtihanlarımız, dediyim üçün, qəbul imtihanının düsturu əsasında hesablandırır. Qəbul imtihanında ağırlıq verilən, yəni mövzu baxımından, sual tipləri baxımından necədirsə, bizim sınav imtihanlarımızda həmin o imtihanı əks elətdirir. Yəni, şagirdlərimizi mən səsləyirəm, istənilən bir şagirdə o sınav imtihanında öz biliklərini qiymətləndirsinlər. Bəs bir də növbəti olacaqmı? Yəni, qəbul hansı müddətə qədərdir? Hədəf kurslarına qəbul olmaq istəyənlər hansı müddətə qədər sizə müraciət edə bilərlər? Kursun qəbul imtihanı artıq keçirilib, nəticələr bilinir, elan olunub. İndiki proses hansı mərhələdədir? Həmin şagirdlər bir-bir öz valideyni ilə gəlib kursda qeydiyyatdan keçirlər. Və kursda qeydiyyatdan keçmə sentyabr ayı daxil olmaqla bu davam eləyir. Bəzən olur ki, yay tətilində burada olmurlar, kənara gedirlər, nədir? Və biz ona görə də qeydiyyat tarixini sentyabr ayına qədər apara bilirik. Amma bu aralarda gəlməkdə bizim bununla bağlı reklam kampaniyasında təşrif elədiyimiz qaydalar vardı, müddalar vardı. Onlar da nədən ibarətdir? Müəyyən müddətə qədər kursa qeydiyyatdan keçən şagirdlərə edilən güzəşlər. Yəni, istənilən bir şagird heç yer tutmuyubdursa, yəni nəticəsi çox da elə uğurlu deyilsə, iyun ayının 15-nə qədər gəlib qeydiyyatdan keçirsə, ödənişdə biz ona 10% güzəş edirik. Yer tutubdursa və yenə də həmin müddətdə gəlib qeydiyyatdan keçirsə, həm tutduğu yerə görə biz ona güzəşt edirik, həm də həmin müddətdə gəlib qeydiyyatdan keçirsə üçün biz ona yenə də müəyyən ödəniş güzəşlərimiz olur. Yəni, qeydiyyat artıq başlayıb, qeydiyyat sentyabr ayına qədər gedir, amma sentyabr ayına qalan valideynlər sadəcə o güzəşlərdən məhrum olurlar. Dediyim tarixə qədər, yəni ayın 15-nə qədər gəlib qeydiyyatdan keçənlər isə həmin o güzəşlərdə edir. Əgər biz bu qeydiyyat məsələsinə toxunmuşuqsa, mən həm də filiallarımız haqqında məlumat verim. Buyurun, bizim Bakı şəhərində 6 filialımız var. Bizim hədəf EduAS
saytinə girib filiallarımız haqqında, filiallarımızın görünüşü, filiallarımızın ünvanı, telefon nömrəsi, bunlar haqqında məlumat əldə edə bilərlər. Bizim Neftçilər filialımız, Nizami filialımız, Azadlıq filialımız, Həzəslanov filialımız, Xırdalan və Sumqayt filiallarımız fəaliyyət göstərir. Hər hansı bir filialımız valideynlər üçün uyğundursa yaxınlaşa bilərlər. Əlavə olaraq bir də onu deyim qısa şəkildə, qəbul imtihanımızda iştirak etməyən şagirdlər də kursumuzda oxumaq imkanına sahibdirlər. Onlar yenə də valideyn, uşaqla birlikdə, öz övladı ilə birlikdə kursumuza müraciət edir. Həmin vaxt biz şagirdi digər bir sınaq kitabçamızla imtihan edirik. Qiymət balını, topladığı balı oradaca elan edib, uyğundursa və bunun oxumaq işində belə deyək də qərarlıdırsa qeydiyyat ala bilirik. Qərxan müəllim, sizə təşəkkürlərimi bildirirəm. Sizin fəaliyyət sahələriniz abituriyent hazırlığı ilə bitmir, mən bunu bilirəm. Özünüz də söylədiniz, abituriyent hazırlığı, magistr hazırlığı, dövlət qulluğuna hazırlıq, xarici dil kursları. Təəssüf ki, vaxtımız çatmadı. İnşallah gələn görüşlərimizdə biz məhz bu haqda da danışacağıq ətraflı. Bu haqda da hədəf kurslarının məlumatını çatdıracağıq tamaşaçılarımıza. İnşallah. Və bir də tamaşaçılarımıza xatırladıram ki, bizim studiyamızın qonağı hədəf kurslarının nümayəndəsi Elxan Nəcəfov idi. Sağ olun, sabah görüşərik.